Aziz izleyiciler, daha yeni bir dersimizle yine de karşınızdayız. Öten dersimizde dediğimiz gibi bugün kadim dövr Azerbaycan edebiyatının meşhur siması olan Nizami Gəncəvinin İskəndərnaməsindən danışacağıq. Eyni zamanda növbəti bir dövrə, orta dövr Azerbaycan edebiyatına qədəm qoymuş olacağıq. İlk olaraq Nizami Gəncəvinin İskəndərnaməsinə nəzər salaq. Ötən dərsimizdə biz artıq İskəndərnamə poemasından danışdıq və dedik ki, İskəndərnamə həcmcə Nizaminin bütün poemalarından yəni böyükdür, əhatəlidir. İskəndərnamə iki hissəyə bölünürdü. Bunlardan birincisi Şərəfnamə, ikincisi İqbalnamədir. Gəlin ilk olaraq Şərəfnaməyə nəzər salaq. Şərəfnamə əsərinin yəni adının mənası şərəf kitabı deməkdir. Şərəfnamədə məhz İskəndərin anadan olmasından, onun apardığı döyüşlərdən, mübarizələrdən söhbət gedir. Və onu da qeyd edək ki, Nizami İskəndəri həyatda olduğu kimi yox, öz xəyalında olduğu kimi, ideal bir hökmdar kimi təqdim eləyib. Əsər, yəni biz ilk hissələrini o öz halına və zəmanənin gedişinə dair, öz nəfsinə öyüd və nəsihət, bu hissələr haqqında biz artıq ötən dərsimizdə danışmışdıq. Bugünkü dərsimizdə məhz əsərin məzmununa nəzər salaq. Demək, əsərin əvvəlində, dastanın başlanğıcında İskəndərin atası Filip, yəni Filagus adı ilə şərqdə tanınan Filipdən söhbət gedir və Filipin İskəndər adlı bir övladı olması göstərilir. İskəndər əsəd, yəni şir bürcü altında dünyaya gəlir və İskəndərin, bu deməli, müəccimlər bu İskəndərin anadan olduğu bu bürcə nəzər salırlar və gələcəkdə bu insanın çox məşhur bir sərkərdə dünyaya səs salacaq bir fatih olacağını görürlər. Belə ki, İskəndər ilk olaraq Niqumaşa tapşırılır. Niqumaş onun təlimi ilə, tərbiyəsi ilə məşğul olur və İskəndər Niqumaşın himayəsi altında böyüyür. Niqumaşın oğlu Ərəstu, yəni Aristotel, İskəndərlə bir yerdə dərs alır, təhsil alır. İskəndər ilk vaxtlardan bütün işlərində, təhsilində, hərəkətlərində, ox atmaqda, at çapmaqda hamıdan fərqlənir. Və biraz böyüdükdən sonra Niqumaş ona belə bir nəsihət verir ki, yer üzündə qızıldan, gümüşdən daha dəyərli bir şeylər var. Qızıla, gümüşə bənd olma deyir və ən yaxın işlərdə mənim oğlum Aristotel, Ərəstu ilə məsləhət elə. Çünki bəzən qızıldan da, gümüşdən də ən üstün, ən qiymətli bir şey yaxşı məsləhətdir. Məhz insana bu yaxşı məsləhəti verən insanın yanında olması hər şeydən dəyərlidir. Niqumaş onun gələcəkdə məşhur bir insan olacağını, dünyaya səs salacağını əvvəlcədən sanki hiss eləyirdi. İskəndər 20 yaşından sonra taxta çıxır. Bu əsərlə gəlin 7 gözəl əsərini müqayisə eləyək. Əgər 7 gözəl əsərində deməli, ata və oğul bir-birinə zid hökmdarlar kimi təsvir edilirsə, yəni ədalətsiz, zülümkar orada deməli Yəzdigird və onun oğlu ədalətli Bəhram qarşı durması var idisə, lakin bu əsərdə İskəndərnamədə məhz ata və oğulun hər ikisi ədalətlidir. İskəndər 20 yaşında taxta çıxır və atası Filip kimi, Filagus kimi ölkəni ədalətli qanunlarla idarə edir. Yenə daraya vergi verir, xalqı incitmir, xalqın qayğısına qalır, dehqan vergisinə qələm çəkir. Lakin az sonra onun artıq şan şöhrəti, ədaləti hər yerə yayılır. Və bir gün deməli, Misirlilər ondan kömək istəyirlər. Zəngibar şahın zülmündən xilas olmaq üçün İskəndərdən kömək istəyirlər. İskəndər əvvəlcə bu dəvəti rədd eləmək istəyir. Lakin vəziri, özünə vəzir seçmiş Ərəstunun xahişi ilə məhz Misirlilərə kömək eləməyi qərara alır. Və əvvəlcə öz qasidini Zəngibar şahın üstünə göndərir. Lakin Zəngibar şah qasidi deməli, öldürüb qanını içir. Bundan sonra İskəndər Zəngibar şahın üstünə qoşun çəkir və çox uğurlu bir döyüşdən sonra qələbə çalır.
Artıq bu döyüşdən sonra İskəndərin şan şöhrəti daha çox yerə yayılır. Yəni Misirliləri xilas etdiyindən sonra. Hətta onu da qeyd edək ki, İskəndər Misirdə İskəndəriyyə şəhəri saldırır. Bundan sonra şan şöhrəti hər yerə yayılan İskəndərdən Dara çəkinməyə başlayır və Dara bac xəracı artırır. İskəndərlə Dara döyüşə hazırlaşırlar. Bu döyüşdə İskəndər deməli üstünlük qazanır, lakin Dara öz yaxın adamları tərəfindən öldürülür. Həmin şəxslər Daranı öldürən öz yaxın adamları İskəndər tərəfə keçdikdə İskəndər onların qətlinə əmr verir. Çünki əgər Daraya bugün xəyanət edirlərsə, öz hökmdarlarına xəyanət edirlərsə, sabah təbii ki, İskəndərə qarşı da xain ola bilərdilər. İskəndər Daranın öz xahişi ilə, onun qızı Rövşənəklə evlənir, Rövşənəyi Ruma göndərir, özü isə Ərəbistana Kəbə ziyarətinə gedir. Bundan sonra əsərdə nələr baş verir? Biz ötən dərsimizdə demişdik ki, Nizami İskəndərnamə poemasında tarixliyi pozub. Yəni, tarixi hadisələr tam olduğu kimi təsvir eləməyib. Təbii ki, Nizami romantik bir sənətkar idi. Poemalarında romantik üslubdan istifadə eləmişdi. Ona görə də bu İskəndərdən poemasından da yan keçməyib. Və deməli, burada da göstərilir ki, tarixliyi pozaraq İskəndər deməli, Bərdəyə gəlir. İskəndər Bərdəyə gələndə özünü bir elçi kimi təqdim eləyir. Rum ölkəsindən gələn bir elçi kimi təqdim eləyir. Bərdənin hakimi Nüşabə adlı ədalətli bir qadın idi. Nüşabə çox ədalətli, xalqın tərəfində olan, onun mənafiyini düşünən bir qadın idi. Və Nüşabənin ətrafında olan deməli, kənizlər ona Rum dərgahından bir elçinin gəldiyini xəbər verirlər. Nüşabə onu öz sarayına dəvət edir. İskəndər Nüşabənin qarşısında, hökmdarın qarşısında ilk olaraq baş əymir. Bir baş belində xəncər yuxarı başa keçir. Və bu Nüşabiyə təbii ki, çox pis təsir edir. İlk olaraq İskəndəri tanımayan Nüşabə onun bu hərəkətindən pərt olur. Və az sonra, biraz ona diqqətlə baxınca İskəndəri tanıyır. Sən demə, bu ağıllı qadın, bu bərdə hökmdarı öz sarayının divarlarında demək, məşhur sərkərdələrin, dünyaya səs salmış Fatihlərin şəkillərini ipək üzərinə həkk etdirmişdi. Nüşabə İskəndəri tanıyır və ona, ey cəsur padişah, eşq olsun sənə, elçilik edirsən özün-özünə. Mənə bu saf qəlbim söylüyür böylə, bu başla, şahanə uca sayənlə, sən elçi deyilsən, hökum verənsən, göndərilmiş deyil, sən göndərənsən, deyir. Daha sonra peyğamın qılıncıdır, qoparar başlar. Səndən başqa bunu mənə kim vurar? Söz açma İskəndər qılıncından sən, özünə çarə tap, İskəndər sənsən, deyir. İskəndər dəfələrlə bu ağıllı qadının deməli, bu düzgün fikirlərinə qarşı etiraz edir. Özünün İskəndər olmadığını söylüyür. İskəndər dənizdir, bir çayam ancaq, günəşlə kölgəni bir tutmaq olmaz, deyir. İskəndəri dəniz, özünü isə İskəndərin yanından gələn bir sadə bir elçi kimi təqdim eləyir. Yəni, yenə də boynuna İskəndər olduğunu boynuna almır. Lakin Nüşabə ona həmin sarayında olan şəkli, ipək üzərinə həkk olunmuş təsviri göstərdikdən sonra artıq bu mübahisəyə son qoyulur. Və bu hadisədən sonra deməli, İskəndər Nüşabənin yanında olarkən Nüşabə onun şərəfinə bir məclis təqdim eləyir, təşkil eləyir. Bu məclisdə ilk olaraq Nüşabə süfrəyə yaqut, almaz, ləl, dür qoyur. İskəndər bunun səbəbini soruşduqda ağıllı qadın belə cavab verir. Əgər bütün bunlar üçün, bu qiymətli daşqaş üçün, bu qiymətli daşqaş əgər boğazdan keçmirsə, bütün bunlar üçün qan tökməyə, döyüşlərləməyə dəyərmi? Lakin İskəndər ona, əgər daşqaşdan qaçmağı mənə öyrədirsənsə, bəs sarayın niyə daşqaşlarına bəzənib, deyə cavab verir. Lakin biraz düşününcə, İskəndər bu ağıllı qadının cavabına, müdrikliyinə
heyran olduğunu bildirir. Ve onlar arasında artık sülh bağlanır, daimi dostluk münasibetleri yaranır. İskender Nuşabeye, Nuşabe ise İskender'e kıymetli hediyeler vererek ayrılırlar. İskender Berde'den sonra başka bir yerlere sefer edilir. Bundan sonra deməli, növbəti Elbrus dağına tərəf, bundan əlavə Səyir qalasına gedir, eyni zamanda Keyxosrovun qəbrini ziyarət edir. Daha sonra Rey, Xorasan, Hindistan və Çinə səfər edir. Çin hökmdarı onun yanına alim libasında gəlir. Yəni İskəndərin şərəfinə düzəltdiyi məclisdə Rum və Çin nəqqaşları yarışırdılar. Bu məclisdə Çin hökmdarı İskəndərin yanına alim libasında gəlir və İskəndərin ağlını yoxluyur. Eyni zamanda Çin hökmdarı İskəndərə Nisləndər Cahan adlı bir kənizdə bir qız da bağışlayır. Qoçaq bir qız bağışlayır. Bundan sonra İskəndər Çindən ayrıldıqdan sonra belə bir xəbərlə rastlaşır, üzləşir. Deməli, Rus sərkərdəsi Kıntal Nuşabəni əsir alıb və İskəndər Nuşabəni Kıntalın əsirliyindən xilas edir. Şərəfnamənin sonu, ən son hissəsi isə İskəndərin dirlik suyu axtarmaq üçün zülmətə getməsi ilə başa çatır. İskəndər dirlik suyunu tapa bilmir və kör peşman Ruma qayıdır. Bax, bu hadisə ilə şərəfnamə hissəsi başa çatmış olur. Növbəti isə iqbalnamə hissəsidir. İqbalnamə hissəsində nələr baş verir? Deməli, burada artıq biz İskəndərin döyüşlərini yox, artıq İskəndərin burada filosoflarla söhbətini, dünyanın sonu haqqında, əvvəl haqqında maraqlı düşüncələr axtarışında olduğunu görürük. İqbalnamənin əvvəlində İskəndər kitabları Yunan dilinə tərcümə etdirmək barədə əmr verir. Daha sonra o filosoflarla, 7 filosofdan xəlvətə çəkilir. Belinas, Fales, Ərəstu, Əflatun, Fərfilyus və s. Bunlarla xəlvətə çəkilir. Onlarla dünya və ahirət haqqında maraqlı söhbətlər aparır. İskəndərin eyni zamanda şimala səfəri də məhz iqbalnamədə əks olunmuşdur. İskəndər şimal ölkəsinə, şimala tərəf səfər edir və burada çoxdandır Yəcucular adlanan vəhşi bir tayfanın zülmündən təngə gəlmiş bir tayfa İskəndərdən kömək istəyir. İskəndər Yəcucuların kim olduğunu soruşanda həmin şimal tayfası Yəcucuları belə təsvir edir. Onlar Allahı tanımayan, ot ələflə dolanan, boyları balaca olan, amma dırnaqları ilə hətta poladı belə deşə bilən vəhşi bir tayfadır. İskəndər belə qərara gəlir ki, bu vəhşi tayfiyaya qarşı öz qoşununu qırdırmasın və burada daha ağıllı bir qərar verərək İskəndər səddi çəkdirir və şimal tayfasını həmin zülmdən azad edir. Onu da qeyd edirək ki, şimal tayfası İskəndərin peyğəmbərliyini qəbul edir. İskəndər daha sonra Xoşbəxtlər ölkəsinə gedir. Xoşbəxtlər ölkəsi necə bir yer idi? İskəndər elə bir yerə gəlib çatır ki, orada deməli, insanların evlərin qapıları açıqdır. Deməli, hətta elə evlər var, orada qapılar yoxdur. Burada bağlarda böyük bağlar var, meyvə bağları və qorxucular yoxdur. Məsələn, qoyun sürülərinin üstündə çobanlar, qorxucular yoxdur. Və onlar, deməli, bunun səbəbini həmin yerin axsaqqallarından soruşurlar. Axsaqqallar həmin yerin bu belə bax, ənənələrlə, adət ənənələrini başa salırlar ki, bizim bir qoyuna dəysə canavar dərhal yerindəcə qəbərib ölər. Bizim uşaqları qoruyar Allah. Məhz belə cavab verirlər. Deməli, bu insanlar necə insanlar idilər? Ölüyə yas tutmurdular. Bunlar, deməli, hamının malı bərabər idi. Heç kim, heç kimdən üstün deyildi. Heç üstün olmaq da istəmirdi. Hamı bir-birinə bütün işlərdə kömək edirdi. Yəni, deyək ki, bunlar qəlbləri Allahla bağlı olan, qəlbləri pak olan, təmiz olan bir insanlar idi. İskəndər bunların yaşayışına baxıb öz keçmiş həyatı üçün peşman olur. Və niyə indiyə qədər məhz bu cür yerdə yaşamadığına, niyə indiyə qədər bax döyüşlər apardığına, niyə indiyə qədər məhz bax bu cür bu insanlar kimi Allaha bağlı olmadığına peşman olur.
Bir müddət İskəndər Xoşbəxtlər ölkəsində qaldıqdan sonra oranı tərk eləyir və Zur şəhərində xəstələnir. Daha sonra isə İskəndəriyyə şəhərində dəfn olunur. Əsərin əvvəlindən sonuna qədər, İskəndərin yəni anadan olmasından sonuna qədər bütün həyat hadisələri, macəralar təsvir olunmuşdur. Bax, bu baxımdan İskəndərnamə poeması mənzum roman da sayıla bilər. Yəni, əhatəliyinə görə, hadisələrin geniş təsvirinə görə biz buna mənzum roman da deyə bilərik. Demək, indi isə biz gəlin, bax, bu geniş nəzər saldığımız, ətraflı bu danışdığımız nizami yaradıcılığı İskəndərnamə poeması ilə bağlı bir test tapşırığına baxaq. Test tapşırığımız belədir. Nizami Gəncəvinin İskəndərnamə poemasının şərəfnamə hissəsinin məzmununa aid bəndləri müəyyənləşdirin. Yəni, biz artıq şərəfnamə ilə bağlı məqamlara nəzər salmışdıq. Mən elə gəlir ki, abituriyent asanlıqla buradan şərəfnamənin hissələrini tapa bilər. İlk olaraq İskəndərin Kəbəni ziyarət eləməsi. Biraz əvvəl dediyimiz kimi, İskəndər Dara ilə müharibədən sonra, Daranın öldürülməsindən sonra onun qızı Rövşənəklə evlənir və Rövşənəyi Ruma göndərib, özü isə Kəbəni ziyarət eləyir. Deməli, birinci verilən hadisə məhz şərəfnamiyə aiddir. İkinci, İskəndər haqqında rəvayətlər. İskəndərlə bağlı rəvayətlər, hadisələr, İskəndərin dəlləklə əhvalatı və s. bunlar ikinci hissəyə aiddir. Yəni, iqbalnamə hissəsinə aiddir. Deməli, bu bizə lazımlı cavab deyil. Üç, İskəndərin Hindistan və Çin üzərinə hücumu. Dediyimiz kimi, İskəndər Rey, Xorasan, Hindistan və Çin üzərinə şərəfnamədə gedir. Ona görə də bu hissədə şərəfnamənin ardıcılığına, məzmun ardıcılığına aiddir. İskəndərin peyğəmbərliyə çatması bu, təbii ki, şimal tayfası tərəfindən qəbul olunur və iqbalnamiyə aiddir. Peyğəmbərliyə çatmaq şərəfnamədə verilmir. İskəndərin Nüşabəni rusların əsirliyindən xilas eləməsi, bu da şərəfnamiyə aiddir. Ümumiyyətlə, Nüşabə ilə bağlı bütün hadisələr məhz şərəfnamədə verilir. Kıntalın əlindən onu xilas eləməsi, Bərdəyə gəlməsi, bütün bunlar şərəfnamə ilə bağlıdır. Bu, bizə lazımlı cavabdır. İskəndərin zülmətə getməsi, yenə biraz əvvəl dediyimiz kimi, şərəfnamənin son hissəsinə aiddir. Bu, İskəndərin dirlik suyu axtarması ilə bağlıydı. Bu da bizə lazım olan cavabdır. Deməli, cavabımız 1, 3, 5 və 6 cavabıdır. Təbii ki, cavab C variantında əks olunmuşdur. Digər cavablar isə yanlışdır, doğru deyil. İndi isə gəlin, orta dövr Azərbaycan ədəbiyyatına nəzər salaq. Yəni, orta dövr Azərbaycan ədəbiyyatının giriş hissəsində nəzər salaq. Orta dövr Azərbaycan ədəbiyyatı 13-cü əsrdən 17-ci əsrə qədər olan bir zamanı əhatə eləyir. Niyə məhz 13-cü əsrdə orta dövr başladı? Qədim dövr yekunlaşdı. Çünki artıq orta dövr 13-cü əsrdən ana dilində ilk dəfə olaraq ana dilində türk dilində əsərlər yazılmağa başladı. Biz bilirik ki, qədim dövrdə yalnız Kitabi Dədə Qorqud dastanının yazıya alınması ana dilində də əsərin olduğunu sübut eləyirdi. Lakin orta dövrdə ilk dəfə ana dilli poeziya yarandı. Kim idi ilk ana dilli poeziyanın nümayəndələri? Bu şəxsiyyətlərdən biri İzzəddin Həsənoğludur. Digəri isə Şeyx Səfi adı ilə tanınan Şeyx Səfiəddin Ərdəbilidir. Deməli, bu iki şəxsiyyət məhz ilk dəfə olaraq ana dilində poeziya nümunələri yaradıblar. İzzəddin Həsənoğlu Azərbaycan dilində yazdığı şiirlərini Həsənoğlu, Farsça yazdığı şiirlərini Puri Həsən Təxəllüsünü yazıb. Həsənoğlunun Azərbaycan dilində 3 və Fars dilində 1 qəzəli məlumdur. Bunlardan ən məşhur qəzəli Apardı Könlümü Bir Xoş Qəmər Üz, Can Fəza Dilbər misrası ilə başlayan qəzəldir. Və Fars dilində də göründüyü kimi bir qəzəli məlumdur.
Şeyh Seyfiyyəddin Ərdəbilinin ana dilində kiçik bir divanı məhz bu dövrün ana dilli poeziyası haqqında geniş məlumat verməyə bizə imkan verir. Yəni, bu iki şəxsiyyətdən sonra bu dövrdə daha çox tanınan poliglot şair kimi tanınan Zülfüqar Şirvanidən danışaq. Zülfüqar Şirvani dediyimiz kimi poliglot şairdir. 13-cü əsrin görkəmli nümayəndəsidir. Özünün qeyd elədiyi kimi 6 dildə yazıb yaradan Zülfüqar Şirvaninin bizə gəlib çatan divanı məhz fars dilindədir. Lakin divanın içərisində ana dilində də misra və beytlər var. Şirvan torpağının yetirməsi olan Zülfüqar Şirvaninin qəzəllərində səmimi məhəbbət duyğuları, incə hisslər öz əksini tapır. Onu da qeyd edək ki, Zülfüqar Şirvaninin həyatı məhz daha çox deməli belə deyək deməli 13 əsrə, 3 əsrə deməli burada təsadüf eləyir. Yəni hər əsrdən deyək ki 1190-cı ildən 1304-cü ilə qədər olan bir zamanı əhatə eləyir. Demək, Zülfüqar Şirvanidən daha sonra biz deməli 13-cü əsrin və 14-cü əsrin epik şeir nümunələrindən danışaq. Epik şeir deyəndə biz təbii ki, poemalar nəzərdə tuturuq. Çünki nəzm formasında olan, amma təhkiyənin, təsvirin üstünlüyü təşkil etdiyi epik şeirlər görə hansılardır. 13-cü əsrdə epik şeir nümunələrinin birincisi Dastani Əhməd Hərəmidir. Bu poemanın müəllifi bizə bəlli deyil, naməlumdur. Poema Əruzun Həzəc bəhrində yazılmışdır və poemada İslami motivlər var. Yəni, insanın daxilində olan kin, küdurət, pisliyin məhz insanın özünə zərər gətirməsi fikri burada öz əksini tapmışdır. Dediyimiz kimi, əsərin müəllifi bəlli deyil. Əsər ana dilindədir, ana dilində ilk poema kimi tanınır və ilk dəfə olaraq Dastani Əhməd Hərami poeması ilə poemanın içərisində, yəni epik şeirin içərisində lirik parçaların daxil olma ənənəsi başlayır. Yəni bu əsərin içərisində qəzəl daxildir. Bu, poemanın içərisində daxil olan ilk qəzəl nümunəsi idi. Bax, bu ənənə məhz 13-cü əsrdən başlayır. Növbəti 13-cü əsrin ana dilli poeması Qul Əlinin müəllifi Qul Əli olan Qissə-i Yusif, yəni qissə, hadisə, əhvalat deməkdir. Yusifin əhvalatı, Yusifin hadisəsi adlanır. Bu da dediyimiz kimi ana dilindədir və Dastani Əhməd Hərami ilə səsləşir. Yəni burada da İslami motivlər, insanın pisliyin, kin-küdurətin insanın özünə zərər yetirməsi fikri qabarıq verilmişdir. 14-cü əsrin epik şeir nümunələri hansılardır? Bura Suli Fəqih və Mustafa Zəririn yazdığı Yusif və Züleyxa əsər daxildir. Əsər ana dilindədir və qeyd eləyək ki, bu əsər hər ikisi deməli, bunlar Quran motivlər əsasında əsəri qələmə almışlar. Bundan əlavə 14-cü əsrin epik şeir nümunələrindən biri də Yusif Məddahın Vərqa və Gülşə əsəridir. Vərqa və Gülşə. Demək, biz bu cədvəldə 13-cü əsrin və 14-cü əsrin epik şeir nümunələri ilə tanış olduq. Eyni zamanda bu dövrdə, orta dövrdə Nizami ardıcılarına nəzər salaq. Qeyd edək ki, qədim dövrün ən məşhur sənətkarı olan Nizami bir ədəbi məktəb yaratmışdır. Və Nizami ədəbi məktəbinin ardıcıları, davamçıları kimlər idi? Gəlin onları tanıyaq. Bu məşhur 4 şəxsiyyət. Nəsrəddin Tusi, Marağalı Övhədi, Arif Ərdəbili və Əssar Təbrizi. Demək, Nəsrəddin Tusi 13-cü əsrə, növbəti sənətkarlar daha çox 14-cü əsrə aid şəxsiyyətlərdir. Nəsrəddin Tusi Əxlaqi Nasiri əsəri ilə
xüsusilə tanınır. Əxlaqi Nasiri əxlaqi didaktik əsərdir. Düzdür, Nəsrəddin Tusinin bədii əsərləri də var. Lakin daha çox bu əsəri məhz dərslikdə qeyd eləyiblər. Nəsrəddin Tusi qeyd eləyək ki, digər nizami ardıcılları kimi əsərlərini fars dilində qələmə almışdır. Marağalı Öfədi yenə fars dilində yazırdı və onun iki əsəri Cami Cəm və Dəhnamə əsərləri xüsusilə tanınır və fərqlənir. Qeyd eləyək ki, Xətainin dəhnaməsini geniş yəni, öyrənəcəyimizə, keçəcəyimizə baxmayaraq, Marağalı Öfədinin də dəhnaməsi deməli, ədəbiyyatımızda yer tutur. Qeyd eləyək ki, Marağalı Öfədi özünün Cami Cəm əsəri haqqında belə bir fikir söyləyib ki, Cami Cəm necə ki, Cəmşidin sehirli camı kimi, məhz bu da deməli, hər şeydən xəbər verir, hər sahədən xəbər verir. Burada bitkilər aləmi, heyvanlar aləmi və s. əks olunur. Cami Cəm ensiklopedik əsər kimi tanınır. Arif Ərdəbilinin Fərhadnamə əsəri, Nizaminin Xosrov və Şirin əsərinin təsiri ilə yazılıb. Düzdür, Xosrov və Şirin əsərindən fərqi var. Məsələn, bu əsərdə Fərhad artıq əməkçi insan kimi yox, Türküstan hökmdarının oğlu kimi təqdim olunur. Əsrar Təbrizinin Mehir və Müştəri əsərindən danışaq. Mehir və Müştəri əsərini yazarkən, Əsrar Təbrizi Nizaminin Xosrov və Şirin bir də Leyli və Məcnun əsərlərindən bəhrələnmişdi. Amma Nizaminin dərslikdə də verildiyi kimi məhəbbət baxımından yanaşdığı mövzuya Əsrar Təbrizi dostluq prizmasından yanaşıb, iki dostluq münasibəti baxımından yanaşıb və hətta Əsrar Təbrizi özü qeyd edib ki, bizim əsərlərimiz nizami səviyyəsində qalxa bilmir, çünki bu dövrdə olan durğunluqla bağlı idi. Demək, qeyd etdiyimiz dörd şəxsiyyət nizami ardıcıllarıdır. Onları birləşdirən əsas xüsusiyyət onların fars dilində demək, yazıb yaratmaları idi. Məhz nizami motivlərini öz əsərlərində qabarıq vermələri idi. Xüsusilə biz buna rast gəlirik Arif Ərdəbili və Əsrar Təbrizidə. Orta dövr Azərbaycan ədəbiyyatının növbəti görkəmli simaları tanımış şəxsiyyətləri ilə biz növbəti dərsimizdə tanış olacağıq. İndi isə sağ olun.